Maliyyə Nazirliyi 2025-ci ilin büdcə göstəricilərini elan edib. Gələn ilin dövlət büdcəsinin gəlirləri və xərcləri ilə yanaşı eyni zamanda bir sıra istiqamətlərə ayrılacaq. Vəsaitlərin həcmi də nazirlik tərəfindən təqdim edilib. Bu sözləri Baku üsə açıqlamasında 6-cı çağırış Milli Məclisin deputatı iqtisadçı Alim Vüqar Bayramov qeyd edib. Onun sözlərinə görə növbəti ildə sosial istiqamətə ayrılan vəsaitlərin həcmində 14% artım olacağı proqnozlaşdırılır. Belə ki, əgər cari il bu istiqamətdə 4 milyard 391 milyon manat vəsaitin ayrılması nəzərdə tutulmuşdursa, növbəti il bu rəqəm 4 milyard 998 milyon manata dək artırılacaq. Fəaliyyət Nazirliyi tərəfindən bu istiqamətin strukturu elan olunmadığı üçün hansı istiqamətlərə daha çox vəsaitin ayrılacağı, vəsaitin necə bölüşdürüləcəyini demək mümkün deyil. Ancaq büdcə layihəsi elan olunduqdan sonra bu istiqamətdə konkret məlumatları bölüşmək mümkün olacaq. Eyni vaxtda dövlət büdcəsi bu istiqaməti ilə yanaşı həm də Dövlət Sosial Müdafiə Fondu tərəfindən də sosial istiqamətdə vəsaitlərin ayrılması həyata keçirilib. DSNF-nin bu istiqamətdə xərcləri çox önəmlidir. Çünki vəsaitlərin əhəmiyyətli hissəsi Dövlət Sosial Müdafiə Fondu tərəfindən paylaşdırılıb. Ona görə də büdcədən ayırmalarla yanaşı Dövlət Sosial Müdafiə Fondunun büdcəsində nəzərdə tutulan vəsaitlər, o cümlədən əmək haqqı, pensiya müavinətlərlə bağlı ayrılacaq vəsaitlərin məbləği çox önəmlidir. Bu istiqamətdə də göstəricilər bəyan olunduqdan sonra konkret olaraq maaş, əmək haqqı və pensiyalarda nə qədər artımın olacağını proqnozlaşdırmaq mümkün olacaq. İqtisadçı alim qeyd etdi ki, 2025-ci il üçün sosial təminat və sosial müdafiə xərclərində artımların olacağı proqnozlaşdırılır. Bu, Maliyyə Nazirliyi tərəfindən elan edildi və növbəti dövrlərdə büdcə layihəsi tam təqdim olunduqdan sonra konkret istiqamətlər bəlli olacaq və konkret istiqamətlər üzrə artım faizlərinin qiymətləndirilməsi mümkün olacaq. Ona görə də bu istiqamətdə də məhz artım faizlərinin müəyyənləşdirilməsi və konkret hansı istiqamətdə daha çox vəsaitin və hansı məbləğdə vəsaitin ayrılmasının mümkünlüyü yaxın günlərdə aydın olacaq.